Daxili İşlər Nazirliyi 18 yaşlı qızın zorla ərə verilməsi iddiasıyla yayılmış görüntülərə münasibət bildirib. Məlum olub ki, görüntülər real toyda çəkilib. Nazirliyin mətbuat xidmətindən bildirilib ki, hadisə 2022-ci ilin dekabrında rayonlardan birində baş verib. Toy mərasimində gəlin köçən xanımla bağlı sosial şəbəkələrdə yayılan görüntülər 2-ci il dekabr ayında bölgə rayonlarından birində keçirilib. Tərəflər arasında yaranan mübahisəyə səbəb 18 yaşlı xanımın məcburi nikaha daxil edilməsi yox, məişət xarakterli anlaşılmazlıq olub. Həmin anlaşılmazlıqda hüquqa zidd hal yaxud kriminal tərkib müəyyən edilməyib. Qeyd edək ki, dünəndən etibarən yayılan məlumatlarda hadisənin Bakıda baş verməsi, 18 yaşlı qızın zorla ərə verilməsi deyilirdi. Görüntülər geniş müzakirələrə səbəb olmuşdu. Hətta bəziləri videonun qurama olduğunu, hansısa çəkiliş zamanı lentə alındığını deyirdi.